kullanılır. Bugün aparıcılara qeyd etdiyi kimi Nizami Gəncəbab Məsləki Talifan Orta Məktəb özünün bilmələri ilk zəngini, bilik gününü qeyd edir. Məlumat üçün bildirim ki, bu tədris ilində məktəbimizə 147 nəfər birinci sinif şagirdi qədəm qoyur. Gəlin hamımız birlikdə onları təbrik edək və deyək ki, onların ilk qədəmləri uğurlu olsun. Təbii ki, bütün valideynlərin arzusu bugünkü günü gözləməkdir. Onlar evlatlarının məktəbə ilk qədəm qoyacağı günü böyük səbirsizliklə gözləyirlər. Arzu edirəm ki, bugün qədəmlərini bu məktəbə qoyan birinci sinif şagirdləri gələcəkdə ölkəmizin ən bacarıqlı, ən yüksək təhsil almış ziyalılarına çevrilsinlər. İstədiyi keşfləri və qabillərinin özlərinin arzu etdikləri sahələrə sahib ola bilsinlər və xalqımıza, dövlətimizə, millətimizə bacarıqlı, layiqli, mütəxəssis kimi yetişib xidmət edəcəklər.